Gənclər və İdman Naziri Azad Rəhimov qeyri-olimpiya idman növləri üzrə federasiyaların rəsmiləri ilə onlayn görüş keçirib. İclasda 30-dan çox qeyri-olimpiya idman növləri üzrə federasiyanın rəsmisi iştirak edib. Azad Rəhimov qeyri-olimpiya idman növləri ilə məşğul olan bəzi idmançıların pandemiya dövründə maddi və mənəvi cəhətdən çətinlik yaşamasından narahatlığını qeyd edib. Nazir federasiyaların maliyyə çətinliyi ilə qarşılaşmasından da məlumatlı olduğunu bildirib və problemin həlli üçün federasiya rəsmilərinin nazirliyin məsul şəxsləri ilə bir araya gəlməsinin vacibliyini qeyd edib. Azad Rəhimov nazirliyin federasiyalara müəyyən dəstək göstərməyə hazır olduğunu vurğulayıb. Sonda federasiya rəsmiləri onları narahat edən mövzuları diqqətə çatdırıb müəyyən təkliflər irəli sürüb.